Salam qardaşlar, necəsiniz? Mən sizin mağazanın elektrik işlərini görmüşəm. Necə razı qalmışsınız? Hər şey qardaşına da qardaşım, hər şey yaxşıdır. Biz razıyıq sizdən. Superdir, yəni hər şey bomba kimidir. Belə də ki kostyumlarımız var 129 manatdır. Gəlib ala bilərsiniz. İşıq bizdə mükəmməldir. Çəkiklərimiz də əladır. Nə oldu? Bambalılar. Bizə yazıb onu. Hə. Kimdir? Şair Yunuslu. Canan ne kadar kalbimi sındırsa da hoştur. Her gün mene öz sövrünü artırsa da hoştur. Her cah bu şirin canımı almaqdırsa qəsdi. Her dəfə dirildib məni bastırsa da hoştur. Şair Yunuslu yazıb ki, bambırlarsız. Eybi yoxdur, şair adamsan, bizə hoştur. Yazdım bunu sən şairə çatdır. İstər oxusun, ya ki alıb, cırsa da hoştur. Kostümler 129 manat diplomatda gəlib ala bilərsiniz.